sosyal şəbəkələrin yaratdığı xaos. Planşet, telefon, kompüter, bu şeyler insanın beynini yatırdır. Bu neyro şəbəkələrin meydana çıxması aslında bize köməkdir. Hayatta özünü ifadə edə bilməyən insanlar sosyal şəbəkələrdə daha rahat ifadə edirlər. Məkir və məhəbbətin qurbanına çevrilmək. Ben bir energetik olarak mən hiss edirəm qarşımdakı hansısı dalgadadır. Elmə söykənməlidir mütləq bunlar. Məkir dediyimiz insanların daxili agresiyası. Bax, vururam olmur. Yumuşaq danışıram olmur. Mən şoka düşürəm. Kim necə görünür? Bizə imkanlar verir. Təkliflər verir. Niyə qəbul eləmək istəmirik ki? Beyin yatır, tənbəllik basır. Elin sözündə. Sponsorlar: Argan Vita şampunları, Bioslim çayları, Atlant ailəvi istirahət mərkəzi, Minbərəkət halal nemət, Z Times xaricdə təhsil şirkəti.